Айля сан юз жонны курбан. Adabiyotni beshigini Buxoroi Sharif kabi Quddusi adabiyotimiz muallimlari aziz qadrli bizni shu go'zal izdihom do'stlik izdihomi tashkil etadi. Aziz o'zbekistonliklar, bugun albatta biz uchun juda go'zal bir kun, bir bayram. Azerbaycan madaniyatiga, adabiyotiga bog'ishlangan bir tadbirlar doirasida sizga mehmanlar gələdilər və bu mehmanlarımı sizə təqdim etmək istəyirəm. Siyasi elmlər doktoru... Burada nə qədər böyük uluğumuzun, ustadımızın rəsmi var. Hiç buralara gəlməmişdim o zaman. Bana özbək kızı, özbək kızı derdilər. Niyədən bana özbək kızı derlər dediyimdə, özbək kızları çox güzəl. Sana da özbək kızı dedilərsə, demək ki, bak, o da bizim birliğimizdi, kardeşliğimizdi, beraberliğimizdi. Çünkü Özbek kızı...